لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Şiraz'da Köfser Seminarına müracaatten 19 fevral 1987. Yıl. İslam ümmetine Fatime kimi Ali örneğin verilmesinde ilahi hüccet. Müslümanlar arasında ve İslam medeniyetinde belə əzəmətli bir kadın yoktur. Allah Teala en büyük ve en uca kadını diğer halkların ve qabaqçı ümmetlerin arasından seçə bilərdi. Eybi de olmazdı. Bu iş mümkün idi. Ama bunu İslam ümmetinden seçmiştir. Bu da bizim için hüccet ve bir hatırlatmadır. Bu âli ve uca örneği göz önünde tutup izlemek olar. İnşallah siz aziz hanımlar müvaffak olasınız. Bu mühim yolu kudretle ve mühkem şekilde qət edəsiniz. Allah size de uğur bəxş etsin. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışdan. 6 yanvar 1991-ci il. İslamın dünyada yayılmasında Fatimənin mövqeyi. Peyğəmbərin Kövsəri. Allah Teala Qur'an-ı Kerimdə buyurur. Bismillahirrahmanirrahim. Həqiqətən biz sənə Kövsər bəxş etdik. Buna görə Rəbbin üçün namaz qıl və qurban kəs. Sənin düşməninin özü sonsuzdur. Peyğəmbərin düşməni onu yalqız və tükənən güman edir. Çünki əziz Peyğəmbərin oğul övladı yox idi. İslam düşmənləri fikirləşirdilər ki, Peyğəmbər dünyadan köçəndən sonra onun yerini tutacaq heç bir kəs yoxdur. Sevinirdilər. Sevinirdilər ki, Peyğəmbərin nəsli davam etməyəcək. Allah Teala Peyğəmbərə buyurdu ki, biz sənə Kövsər əta etdik. Yəni, biz sənə elə bir şey əta etdik ki, artandır. Günbəgün böyüməkdə və genişlənməkdədir. O şey əgər Qurandırsa, əgər İslamdırsa, əgər Peyğəmbərin bərəkətli qızı, yəni Həzrət Siddiqi Tahirədirsə, doğrudan da artan və inkişaf edən idi. Peyğəmbərin düşməninin, Peyğəmbərin məhv olması üçün vasitə bildiyinin özü Peyğəmbərin artmasına və böyüməsinə vasitə oldu. Fatimənin övladları İslam dünyasını doldurdular. Həqiqi imamlar İslam bayrağını ucaltdılar. Böyük şəhidlər, İslam tarixinin Peyğəmbərin nəslindən və Fatimənin övladları olan məşhur şəxsləri dünyanı İslamın adsanı ilə doldurdular. Cümə namazından 14 noyabr 1980-ci il. Həzrət Zəhra Kövsər sözünün təvili. Şərafətli ayədə göstərilən Kövsər təbiri Həzrət Zəhraya təvil olunmuşdur. Sözün həqiqi mənasında hər bir tərəfdən baxsaq, bu Həzrət Kövsərdir. Kövsər, yəni dayanmadan artan, həmişə artmaqda olan bir xeyir. Sizin özünüz o Kövsərin şaxələrisiniz. O sözü və o mənəviyyatı hər hansı bir tərzdə irəliyə aparan və yayan hər bir şəxs o Kövsərdəndir. Yəni xalqın başına və üzünə süzülməkdə və nazil olmaqda olan həmin Kövsərin damcılarıdırlar. Bu Kövsər bugünə qədər davam etmiş, yenə də davam edəcəkdir. Gənc həftəsi münasibəti ilə gənclərlə görüşdə çıxışdan. 27 aprel 1998-ci il. Fatimənin yolu ilə İslamın qalması. Həzrət Fatimə-i Zəhranın doğulması ilə İslam davam etdi. İslamın nüfuzu Həzrət Fatimənin tarixdə mövcud olması və Zəhranın övladlarının yolu ilə yaşadı. İslamın əsas davamı Fatimənin yolu ilədir. Həzrət Fatimə-i Zəhranın doğum gününün il dönümü münasibəti ilə Qum və Tehran məddahlarının toplantısında çıxışdan 9 fevral 1988-ci il.
bəşəriyyətin Fatimə-i Zəhraya borclu olması, Fatimə-i Zəhranın lütfləri insaniyyət qarşısında məhdud bir çevrə sayılan kiçik bir toplumda məhdudlaşmır. Əgər həqiqəti görən və məntiqli bir gözlə baxsaq, bəşəriyyət bütünlüklə Fatimə-i Zəhraya borcludur. Bu əbəs söz deyil, həqiqətdir. Necə ki, bəşəriyyət İslama, Qurana, Peyğəmbərlərin və sonuncu Peyğəmbərin təlimlərinə borcludur. Tarixdə həmişə belə olmuşdur. Bu gün də belədir. İslam və Fatimə-i Zəhranın mənəviyyatı günbəgün daha da aşkar olacaq və bəşəriyyət onu duyacaq. Həzrət Zəhranın doğum günü münasibəti ilə Əhl-i Beyt məddahları ilə görüşdə çıxışdan. 26 dekabr 1991-ci il. Fatimə, müsəlman qadının simasının dünyaya təsviri üçün ən yaxşı nümunə. Fatimə-i Zəhra barəsində çox sözlər var. Onların hamısının izahı hətta bir kitabın işi də deyil. Amma bugün İslam mədəniyyəti ilə azğın qərb mədəniyyəti arasında bütün məsələlərdə, o cümlədən cəmiyyətdə və həyatda mühüm qadın məsələlərində böyük bir qarşılaşma günü olan bugün nümunə qadın və İslamın böyük xanımı olan Fatimə-i Zəhranın şəxsiyyətinə dair daha artıq söhbət eləməyə ehtiyacımız var. Qərəzli və çirkin əllərdən əlavə, çoxları da var ki, hələ də İslamın qadın barəsində necə uca məqam nəzərdə tutduğundan tam xəbərdar deyillər. Dünyaya bu məsələni göstərmək və bu sahədə İslamın mütərəqqi və inkişaf etmiş mədəniyyətinə həvəsləndirmək üçün ən yaxşı nümunə İslamın görkəmli qadınlarının simasını təsvir etməkdir. Çünki onların şəxsiyyəti və həyatının özü İslamın qadın barəsindəki təfəkkürünün göstəricisidir. Tarix boyunca dünyanın bütün böyük qadınlarının başında Peyğəmbərin qızı olan Fatimə-i Zəhradır. Buna görə də biz bu sahədə işləmək istəsək, çox iş görməliyik. Təqvayı o, iffət-ü təharəti o,